Polşa G7 bəyanaməsinə qoşulub, məqsəd Ukraynaya dəstək üçün demokratik ölkələri səfərbar etmək idi. Polşanın baş naziri Donald Tuskun ofisi X sosial səhifəsində bu bəyanatlar çıxış edib. 2023-cü il iyulun əvvəlində Böyük 7-lik ölkələri Ukraynaya təhlükəsizlik zəmanəti verən bəyanaməni təsdiqləyiblər. Artıq 30-dan çox ölkə bu bəyanaməyə qoşulub. Həmçinin bir sıra dövlətlər Ukrayna ilə iki tərəfli əsasda təhlükəsizlik təminatları üzrə danışıqlara başlayıb.